Matras seçimi bir çox insan üçün qarışıq bir mövzudur. Yumuşaq yaxşıdır, yoxsa sərt? Gəlin qısa və aydın şəkildə hansı matrasın kimə uyğun olduğunu izah edeyim. Yumuşaq matras kimlərə uyğundur? Yumuşaq matras əsasən yan tərəf üstə yatanlara, çiyin və omba nahiyəsində ağrısı olanlara, zəif və ya orta çəkili insanlar üçün daha uyğundur. Yumuşaq matras bədənin çıxıntılı hissələrində təzyiqi azaldır. Amma bel problemi olan və ya ağır çəkili olan insanlar üçün uzun müddətli istifadəsi uyğun olmaya bilər. Orta sərtlikdə olan matras kimlər üçün uyğundur? Əksər insanlar üçün ən balanslı seçim orta sərtlikdə olan matraslardır. Bel və boyun ağrıları olanlar, birinci və ikinci dərəcəli skolyozu olanlar həm yan, həm də kürəyi üstə yatanlar üçün uyğundur. Orta sərtlikdə olan matras onurğanı fizioloji vəziyyətində saxlayır. Yəni, nə çox batır, nə də çox sıxır. Bəs sərt matras kimlər üçün uyğundur? Sərt matraslar ağır çəkili insanlar, kürəyi üstə yatanlar və onurğası sabitlik tələb edən şəxslər üçün uyğundur. Amma sərt matras hər kəs üçün uyğun deyil. Bu matras bel, kürək, boyun və çanaq ağrısı kimi problemi olan insanlarda ağrının daha da artmasına səbəb ola bilər. Unutmayaq, ən yaxşı matras sizin bədəninizə və sizə özəl hazırlanandır. Çəki, yatış pozası və onurğa vəziyyəti əsas meyardır. Əgər hansı matrasın sizə uyğun olduğunu bilmirsinizsə, şərhlər bölməsində Comfort Plus yazın, cavablandıraq.